Oo, çox çətindir, çox çətindir. Yaşayış çox çətindir. Aman çox gözəldir. Yaşayış qərardan rahat ola. Qərar da çətin ola. Çünki adımız insandır. İnsan gərək çətinlikdə qala. Ta insan ola, ta adam ola. Çətinlik çəkməsən adam olmayacaqsan. Çətinliklər də ki pişirir. Adamı eləyir adam. Vəgər nə? Biz indi adəmizadıq, nə adam. Yaşayış qərarlar asan olsun. Həmişə çətindir. Hər buriyə sinnidə çətindir, amma gözəldir. Heç vaxt yaşayışda çətinlik aradan getmir. Heç bir zaman. Çə uşaqlığında, çə böyüklüyündə. Baxsan görsən uşağın da özünə görə bir çətinliyi vardı. Qocanın qocalığına görə bir çətinliyi vardı. Hər sinnin özünə görə bir çətinliyi vardı. Bunda hər sinnidə o çətinliyin şəkli əvəz olur, surəti əvəz olur. Vəcəni həmin var. Amma bu şəraitə çətinlik gəh bahis olmayar ki, o budan ya bir istilah varlığımız yaddan gedir. Bəzi vaxt çətinliklər o qədər çətindir, o qədər ağırdır, o qədər bel bükür, varlığımız yaddan çıxır. Yaddan çıxır ki, mən varam ya yoxam. Heç mən yaddan çıxıram. Amma yaşayışı hər ləhzə cəh yaşayasan. Zindəgidir, zindəgini cəh yaşayasan. Ta yetişəsən axıra.